Saakaşvili. Gürcistan həbsxanasında cəza çəkən Gürcistanın sabiq prezidenti Mikhail Saakaşvili 7 fevralda keçirilən növbədənkənar prezident seçkilərində qələbəsi münasibətlər, da doğrusu qələbə münasibətli Azərbaycan prezidenti İlham Əliyevi təbrik edib və məktub göndərib, təbrik məktubu göndərib. İlham Əliyevi qələbə münasibətli təbrik edirəm. Heç kim Azərbaycan üçün prezident İlham Əliyev qədər iş görməyib. Saakaşvili, Mikhail Saakaşvili söyləyib, yazıb daha doğrusu məktubunda. O qalib İlham kimi tarixə düşəcək. Onun prezidentlik illəri isə Azərbaycan tarixində qızıl dövr kimi qalacaq. Və məktubda deyilir, həm təbrik məktubudur, həm də bizim dövlət başçımız İlham Əliyevə Gürcüstanın sabiq prezidenti Mikhail Saakaşvilinin inanması, ümid etməsi, güvənməsi hiss olunur.